Hüseyin Laçınlı lider, günün lideri. Gəl görüm Hüseyin, gəl. Gəl əm oğlu, gəl. Laçınlı balası, gəl. Ha, bu liderdir, bəli. Buyur. Tamaşaçılar salamla, qazimizi salamla. Efir qarşısında mənə izləyən hörmətli tamaşaçılar salamlayıram. Maşallah, həmişə də bir kostyum şalvar geyinirsən, maşallah. Bax belə indidən ucu sən səhnənin nə olduğunu düşünürsən. Belə lazımdır. Bax görürsən Cavacı müəllim də hər dəfə geyinir məşə. Bəli, bəli. Çox gözəl. Çox gözəl. Haycan, nə deyirsən? Haycan. Buyur. Şəhid anaları, qaziləri və əsgərlərimizi salamlayıram və onların qarşısında baş əyirəm. Müsiflərimizi, Namiq müəllim sizi salamlayıram. Təlik salam. Buradan Cəlilabadlıları salamlayıram. Qazimiz də Cəlilabadlıdır. Bir də bibimin ad günü olacaq. Natavan bibim, onu da salamlayıram. SMS at vurur, sənə dəstək olur. Təkvim. Pensiyanız adalı. Onu təbrik edirəm. Bugün sizin üçün və efir qarşısında izləyən hörmətli tamaşaçılar üçün ritmik muğamı Sima Şəmsə hazırlamışam. Ay maşallah. Halal olsun. Görək, bu ötəsindən gələcək mi? Görək də. Uğurlar sənə. Yeah.
çətin, çox çətin bir ifa oxudun, amma belə deyərdim, zil idi, çox zil idi. Axırda da boğazın yoruldu, səsin yoruldu, amma əsən sənə. Sən ki, bu gənc yaşında belə bir çətin mahnıların üst tutmusansa, oxuyursansa, inşallah gələcəkdə mən bilirəm ki, səndən gözəl xanəndə olacaq, amma belə səsini yorsan, bu gedişinə səsin dəyişə bilər. Çünki mənim uşaq vaxtda gözəl səsim var idi. Keçid dövründə səsim batdı. İndi ancaq bəmdən oxuyuram, şıqqıdı-şıqqıdı mahnıları oxuyuram. Çünki Koroğlu zad oxuya bilmirəm. Niyə? Keçid dövründə səsim batdı. Ona görə özünü qoru. Səsini qoru, Tanrı səni qorusun. Səni kimi, sənin timsanda da bizim balaları hər kəsi qorusun. İndi reklamlar, reklamlardan sonra Cavanşir müəllim nəsə demək istəyir, deyər. Reklamlar.